Separatçılar Xankəndidə seçki şousu göstərməyə cəhd etdi. Dünya ölkələri isə prosesin qanunsuz olduğunu və nəticələri tanımadıqlarını bildirdilər. Rəsmi Bakının mövqeyi beynəlxalq hüquqa əsaslandığından belə reaksiya gözlənilən idi. Bəs müvəqqəti olaraq Rusiya sülh məramlılarının yerləşdiyi Azərbaycan ərazisində yaşayanlar bütün bunlardan dərs götürüb reinteqrasiya prosesinə start verəcəkmi? Qarabağda keçirilən prezident seçkiləri nə Azərbaycan, nə də dünya üçün böyük əhəmiyyət kəsb etdi. Dünyanın bir çox ölkələri və hətta zaman-zaman erməni yalanlarına qarşı qətiyyətli mövqe sərgiləyə bilməyən beynəlxalq təşkilatlar belə erməni separatçılarının Xankəndidə keçirdiyi qondarma prezident seçkilərini tanımadıqlarını bəyan etdi. Bu dəfə daha qətiyyətli şəkildə. Dünənki mətbuat konfransında seçkilərlə bağlı sualı cavablandıran İran Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi ölkəsinin Qarabağı Azərbaycanın ayrılmaz hissəsi kimi tanıdığını bəyan edib. Digər tərəfdən Böyük Britaniyanın Azərbaycandakı səfiri Fergus Ault beynəlxalq hüququn prinsip və normalarının əhəmiyyətini vurğulayıb və Azərbaycanın suverenliyini, ərazi bütövlüyünü dəstəklədiyini bildirib. Qardaş Türkiyə, Özbəkistan, Gürcüstan, Macaristan, Rumıniya və Moldova kimi Avropa ölkələri də separatçıların addımlarının qeyri-legitimliyi ilə bağlı oxşar bəyanatlar veriblər. Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentinin sözçüsü Matthew Miller də brifing zamanı Qarabağdakı dırnaqarası seçkiləri tanımadığını qeyd edib. Biz ötən həftədə bəyan etdik ki, Qarabağı müstəqil və suveren ölkə kimi tanımırıq və eyni zamanda burada keçirilən qondarma, dırnaqarası prezident seçkilərini tanımırıq. Birləşmiş Ştatların Dövlət Katibi Antony Blinken regionda vəziyyətlə bağlı şəxsən tərəflərlə işləyib. Siz özünüz görə bilərsiniz ki, həftə sonu cənab Blinken xarici ölkələrdə səfərdə olarkən belə Hanoyda və Yeni Dehlidə Azərbaycan və Ermənistan rəhbərləri ilə əlaqə saxlayıb. O tərəfləri gərginlik yaradacaq addımlardan çəkinməyə, dialoqa çağırır. Avropa İttifaqının Xarici Əlaqələr və Təhlükəsizlik Siyasəti üzrə xidmətinin sözçüsü Nabila Masrali də qurumun Qarabağdakı seçkiləri tanımadığını qeyd edib. İslam Əməkdaşlıq Təşkilatı dünya ictimaiyyətini Ermənistanın destruktiv addımlar atmasının qarşısını almaq üçün effektiv tədbirlər görməyə çağırıb. Lakin separatçıların qondarma seçki şousu ilə bağlı hələlik səssiz qalanlar da var. Misal üçün şimal qonşularımız. İstənilən halda rəsmi Bakının bu məsələ ilə bağlı mövqeyi aydındır. Orada keçirilən bu seçkidir və yaxud digər bir hansısa hadisədir, bu proseslərə təsir etmir. Ermənistanın, onun havadarlarının, erməni diasporasının səfərbərliyi, informasiya, propaganda fəaliyyəti nəticəsində bu yaranan bu köpüyün mənası sıfıra bərabərdir. Çünki nə Qarabağda formalaşan, o Qarabağ ermənilərinin qanunsuz təsisatlarını nəinki heç kəs tanımır, hətta bu mövzu ilə bağlı Azərbaycanın fikrindən kənar bir fikir bildirmək də artıq lüzum bilmirlər. Baş tutan seçkilərin müxtəlif ölkələr tərəfindən bir mənalı olaraq tanınmaması rəsmi Bakının mövqeyinin beynəlxalq hüquqa əsaslandığının daha bir göstəricisidir. Eyni zamanda elə həmin dırnaqarası seçkiləri tanımayan bəzi ölkələr və beynəlxalq təşkilatlar müəyyən məsələlərdə separatçılara qarşı daha qətiyyətli mövqeydən çıxış etsələr, onların dırnaqarası seçki şouları da daha tez başa çatar. Azərbaycan öz ərazisində separatizm meyllərinin yayılmasına səbr etmək niyyətində deyil. Aytən Şükürova, Zaur Ağamir, TV Xəbər.